Qələbəmizin memarlarından biri də Laçın dəhlisində gedən şiddətli döyüşlərdə şəhid olan Rəşad Ələkbərovdur. 23 yaşlı Rəşad hərbi xidməti başa vurduqdan sonra Gəncədə video operator işləyib. Tovuz döyüşlər zamanı adını könüllülər sırasına yazdıran şəhid döyüşlər başlayanda çağrılan ilk igidlərdəndir. Müharibə Rəşada heç də yad deyildi, çünki anası 1-ci Qarabağ müharibəsinin qazisi Nailə Ələkbərovadır. Uşaqlığı olan uşaq kimi keçməyib. Həmsə evdə tək olubdur. Mən də uşaq kimi, yəni ondan elə zeyləməmişəm də, məşğul olmamışam. Bir növbəyə gedib gəlirdim. Elə bilirdim ki, evdə bir böyük uşaq qoş gedirəm. Hər şeyi özü, yeməyini özü yiyib, məktəbə özü gedib gəlib. Yəni heç kim aparıb gətməyib. Həmsə elə bilirdim ki, uşaq döyüdə bir böyük uşaq kimi hərəkət edibdir. Heç vaxt deməyib, yaman nəsə al. Yenə sə istəyirəm. Bizə qismət olmadı, çağırış gəlmədi. Ancaq Rəşad yaşına görə, ondan sonra ailədə aldığı tərbiyə görə Rəşad getdi. Döyüşə gedib gələn oğlanların danışığından belə görüşür ki, bunlar yaralansa da hamısı irəli getməyə zanadır. Çünki bu kişi hərəkətidir. Kişilərin gördüyü işdir. Bunlar torpağı qorumağa getmişdir. Bunların komandanı, Ali Baş komandanımız bunlara o ruhu elə bil ki, bunların qanına hofdurmuşdur. Şada olublar, ayın 7-sində zəng eləyib, səhər-səhər zəng elədi. Sonra deyir ki, zəng çatmasan, narahat olma, zəriyyət qanda dolma. Ayın 9-u gün orta olub, şəhid olub. Şadan lasın dəhlizlə düşəndə şəhid olub. Həmişə Gəncəyə raketlə atılan kimi zəng eləyir, şu an mən ağarsan. Qeyd edək ki, Rəşad Ələkbərov Füzuli, Hadrut, Daşaltı və Şuşanın işğaldan azad olunmasında iştirak edib. 9 noyabrda Şuşa-Laçın istiqamətində irəliş zamanı şəhid olub. Gəncənin Şəhidlər Xiyabanında dəfn edilib. Qəhrəman döyüşçü ölümündən sonra vətən uğrunda igidliyə görə cəsur döyüşçü medalları ilə təltif edilib.